Selam aziz şagirdler, mən dost akademiyinin riyaziyyat müəllimi Yusif Orşansı. Bugün sizə 8-ci sinif riyaziyyatdan sınavın izahlarını verəcəm. Başlayaq birinci sualda. Birinci sualda deyir ki, kökdə 6 tam 4'te 1. Üstə gəlsin 2 vurulsun. Kökü 0 tam 6'nın kvadrat ifadəsinin qiymətini tap. Birinci kökdə 6 tam 4'te 1. Bilirəm ki, kökdə 6 tam 4'te 1'i mən necə yaza bilərəm? 4'te 25 kimi yaza bilərəm. Və ondan da nə çıxacaq? 2'de 5. 2'de 5'i de 2 tam 10'da 5 kimi yazabilirim. Daha sonra bunu geldi. Burada 2 kvadrat veya kökte 0 tam 10'da 6 kvadrat ayrı ayrı hesaplayabilirim. O derece 4 vurulsun. Kökte 0 tam 10'da 6'nın kvadratı da 0 tam 10'da 6. 0 tam 10'da 6'nı da 4'e vuranda eliyer 2 tam 10'da 4. 2 tam 10'da 4 ile 2 tam 10'da 5'in de cemi eleyeceğim. 4 tam 10'da 9. Cevap D bende. Daha sonra geldi ikinci sualımıza. İkinci sualda bize deyir ki bu tanenin kökleri cemi neçədir? Biz bilirik ki neyin kvadratı 25'e beraberdir? Hem 5'in kvadratı hem de mənfi 5'in kvadratı. Demeli x üstə gəl 4'ümüzü bir dəfə müsbət 5'e beraber edəcək. X üstə gəl 4'ümüzü bir dəfə mənfi 5'e beraber. Burada alınacak x'ımız 1. Burada ise alınacak x'ımız mənfi 9. Ve mənfi 9 ile müsbət 1'in cəmi eləyir mənfi 8 A bəndi. Üçüncü sualımıza geldi. Üçüncü sualımıza deyir ki, kökdə 14 ədədi hansı iki natural ədəd arasında yerləşir? Təbii ki, kökdə 14 ədədi kökdə 9 ile kökdə 16 arasında yerləşir. Kökdə o 9'dan 3 çıxır, kökdə 16'dan da 4 çıxır. Yəni 3 və 4 arasında yerləşəcək A bəndi. Daha sonra gəldiyi 4-cü sualı. 4-cü sualı deyir ki, mənası olmayan ifadəni göstərin. Biz bilirik ki, kök altında mənfi ola bilməz. Burada biz kvadrat görürük və kvadrat mənfini müsbətə çevirir. Burada 2 dənə mənfi görürük, o müsbətə çevirir. Burada mənfimiz kökdən kənardadır. Ama burada ise kökün daxilində olduğu için ve mötərizəsiz olduğu için B bəndi olacak. Yani mənası olmayan ifade B bəndidir. Geldiği 5. sualımıza. 5. sualda deyir ki, bu beraberliği doğru eden qiymət neçədir? Bu cür tənliklerde, beraberliklerde biz ne edirik? Her tarafı kvadrata yükseldirik. Sol tarafı kvadrata yükseldikdə kök gedəcək. 0 tam 10'da x çıxılsın, 9x çıxılsın 2 beraberliği. Sağ tarafı kvadrata da yükseldikdə, yəni tənlikdə ne edirik? Bir tərəfi yüksəldəndə o biz tərəfi də yüksəltməliyik. O tərəf eləyəcək 25. 0 tam 10'da 9 bərabərdir 27. X bərabərdir 27. X'ımız da bərabərdir. 27 bölünsün 0 tam 10'da 9. Bu da eləyəcək cavabımız 30. Yəni C bəndi. Gəldik 6. sualımıza. 6. sualda deyir ki, aşağıdakılardan hansı y beraberliği x kvadrat funksiyasının grafik üzerindedir. Bu tip soruları biz ne demeliyiz? X'de y'i de yerine koymalıyıq. Eğer düzgün cevabı alınırsa, onda demeli grafik üzerindedir. Mənfi 2'nin kvadratı 3'e beraberdir mi? Hayır. Demeli A değil. Mənfi 2'nin kvadratı mənfi 4'e mi beraber? Hayır. Mənfi 2'nin kvadratı 4'e beraber olduğu için C bəndini götürürük. D'de de həmçinin səhv olacak variantımız. Gəlin 7'ye. 7'de deyir ki, bize S beraber de JT kvadrat bölünsün 2 düsturundan T'ni S ve J ile ifade edin. Burada biz ne inleyeceğiz? Evet, tənasüblə JT kvadrat beraber de 2S kimi yazırım. Daha sonra T'ni ifade eləməyimizi istəyir deyə T kvadrat beraber de 2S tənli kimi bölünsün J'ye. Ve burada da T bize lazım olduğu için T'ni kök altına salsaq kvadratla kök gedər. Sağ tərəfdə kök altına salsaq o cür kökünün kalacak. 2S bölünsün J. Yani cevap C bəndi. Ondan sonra geldiği 8. sualımızda. 8. sualda deyir ki, bu düsturdan istifadə edilerek kökdə 37'ni təqribi olarak tapın. Kökdə 37'ni biz 6'nın kvadratı üstə gəlsin 1 kimi yaza bilərik. O da təqribən bərabərdir. A'mızı neçə tapdıq? 6 üstə gəlsin. B'mizi neçə tapmışıq? 1 bölünsün. 2 vurulsun. A'mızı 6 tapmışdıq deyə 6. O da təqribi olaraq bərabərdir. 6 üstə gəlsin. 12-də 1 nə deməkdir? 1-i 12-yə bölsək, təqribi olaraq 0 tam %8 alarıq. Yəni 6 üstə gəlsin 0 tam %8. O da eləyəcək 6 tam
%8. Cevap Babendi. Yani 9-cu sualımıza. 9-cu sualda deyir ki, hansı doğru deyil? A bəndində 7 daxili natural ədədlər çoxluğu düzdür. B-də deyir mənfi 2 daxili tam ədədlər çoxluğuna düzdür. Amma C-də mənfi 17 natural ədədlər çoxluğuna daxil edir və bilirik ki, natural ədədlər çoxluğu birdən başlayır. Əşyaları sayarkən istifadə etdiyimiz ədədlər natural ədədlərdir. Ona görə C bəndi. Yəni mənfini biz hər hansı bir əşyanı sayanda istifadə etmirik. Ona görə daxil olur. Gəldik 10-cu sualımıza. Deyir ki, bu parabolanın köməklə onun köklərini tapın. Biz bilirik ki, x kvadrat bərabərdir 17. Onda x-imiz nəyə bərabər olur? Yəni, nəyin kvadratı 17-yə bərabərdir? Kökdə 17. Amma mən bilirəm ki, bunun mənfisi də var. Mənim mənfi kökdə 17. Həmçinin cavab olacaq deməndir. 11-də deyir ki, aşağıdakı funksiyalardan hansında parabolanın qolları aşağı doğru. Aşağı doğru olması üçün y bərabərdir. Ax kvadratı funksiyasında a mənfi ədəd olmalıdır. Yəni mənfi olmalıdır. Və burada da mənfi yalnızca b-dədir. Gəldik 12-ci sualımıza. 12-ci sualda deyir ki, bizə aşağıdakılardan hansı 3-də 1 və 2-də 1 ədədlər arasında yerləşir? Biz bunu təqribi olaraq hesablayacağıq. 1,3 təqribi olaraq 0,33-dür. Və ya 0,3 də yaza bilər. 2-də 1, 0,5-dir. Mən bu cür belə deyək de, 0,32, amma burada 0,6 da var. Mən bunu necə yazacağım? Bunu artıracağım. Mesela bunu 0 artırdım dedim. 0,33, 0,50. Belə baxacağım. 33 ilə 50 arasında hansı yerləşici? Bu yerləşməz. Bu da yerləşməz. Bu da yerləşməz. Ancaq D bəndi yerləşəcək. Yəni 0-ları artıra-artıra, burada da 3-ləri artıra-artıra biz bu onlu kəsimizi genişlədə bilərik. O cür də cavablarımızı tapa bilərik. Gəldik 13-cü sualımıza. 13-cü sualda deyir ki, mənfi 1,2 vurulsun, kökdə 100 vurulsun 4. Ümumiyyətlə bunu belə hesablayacağım. Mənfi 1,2 vurulsun. 100-dən 10 çıxacaq, 4-dən 2 çıxacaq. 10 vur 2. Üstə gəlsin 0-dan 9-dan 0,13 çıxacaq. Üstə gəlsin 4 25-dən də 2 də 5 çıxacaq. O da 2 tam 10 da 5-ə bərabərdir. Bərabərdir. Burada eləyəcək. Mənfi 12-yi o da 2-yə vuranda mənfi 24. Üstə gəlsin 2 tam 10 da 8. Mənfi 24 üstə gəlsin 2 tam 10 da 8-ə nə deməkdir? 24-dən 2 tam 10 da 8-ə çıxmaq deməkdir. O da eləyəcək. Mənfi 21 tam 10 da 2. Cavabı Gəldik 14-cü sualımıza. A bərabərdir mənfi 5 olduqda bu ifadənin qiymətini tapaq. Yerinə qoyacağıq. 1 çıxılsın, 7 vurulsun, mənfi 5. Bərabərdir. Burada 2 dənə mənfi olduğu üçün toplamaya çevriləcək. 1 üstə gəlsin 35. O da kökdə 36. Bundan da çıxacaq 6. Cavab D bəndi. Gəldik 15-ci sualımıza. 15-ci sualda bizə deyir ki, mənfi 6 tam 10 da 7 kiçikdir bərabərdir. X kiçikdir 0 tam 10 da bərabərsizliyin mənfi tam həlləri cəmini tapın. Burada təbii ki, mənfi tam həllər hansı olacaq? Mənfi 6 olacaq. Mənfi 5 olacaq. Mənfi 4. Mənfi 3. Mənfi 2. Mənfi 1. Bunları da toplasaq mənfi 11, mənfi 15, mənfi 18, mənfi 20, mənfi 21 eləyəcək. Yəni cavab C bəndi. 16-cı sualımızda bizə deyir ki, bu kəsri ixtisar eləyin. Nə edəcəyik? Yuxarını saxlayaq. Olduğu kimi. Aşağını hesabla. Aşağını da açaq. A açıq B. A üstə gəl B kimi. Açaq. Onda bunun biri ilə bu gedəcək və yuxarıda qalacaq A açıq B. Aşağıda da A üstə gəl B. Yəni D bəndi. Gəldiyi 17-ci sualımızda. 17-ci sualımızda götürüb bunları bir-bir kvadrata yüksəlib eləmirik. Neyini düsturundan açırıq. A kvadrat çıxılsın, B kvadrat düsturundan. O da ki, 12 çıxılsın 11, vurulsun 12 üstə gəlsin 11, bölünsün. 34-dən 11 çıxıram və 34-ün üstünə 11 gəlirəm. Yuxarıda qalacaq 1 vur 23, aşağıda qalacaq 23 vurulsun 45. 23-lər gedir.
qalır 45-də 1. Yəni B bəndi. 18-ci sualımızda. 18-ci sualda bizə deyir ki, bu kəsiyi ixtisar eləyin. Gəlin baxaq. Nələri mötərizə xaricinə çıxarda bilərik, nələri qruplaşdıra bilərik? 6x kvadratıyla 3xy-i bir qruplaşdırsaq, burada 3x mötərizə xaricinə çıxar, qalar 2x. Çıx 3, 3 yox, 3 qalmır. Çıx y. Üstə gəlinsin, bu bisindən isə sadəcə 2-ni çıxartsaq, qalar 2x, çıx y. Aşağıda isə a kvadrat çıx b kvadrat üstündən açsam, 3x çıx 2, 3x üstə gəl 2 edə bilərəm. Onda bu bərabərdir. Hər ikisində də 2x çıxılsın y olduğu üçün bunu yenə mötərizə xaricinə çıxardaram. Yerdə qalar 3x, üstə gəl 2. Bölünsün, 3x çıx 2, 3x üstə gəl 2. Bunlar getdi. Yerdə qaldı 2x çıxı y, 3x çıxısı 2, yəni B bəndi. Gəlin 19-cu sualımıza. Burada deyir ki, dəyişənin hansı qiymətində ifadənin mənası yoxdur. İfadənin mənası nə vaxt olmaz? Bizim məxrəcimiz 0-a bərabər olduq. Yəni 2y çıxısı 4 bərabər olar 0-a. Burada bu tənliklə həll edirik. 2y bərabər 4, y də bərabər 4, 2-yə böləndə 2. Yəni cavab A bəndi. 20-ci sualımıza gəldi. Deyir ki, bu ifadənin qiyməti neçədir? Bilirəm ki, bunu 2 tam 9-da 7 kimi göstərə bilərəm. O da bərabərdir. Düzgün olmayan kəsirə çevirsəm 9-da 25, oradan da çıxar 3-də 5. Yəni cavab B bəndi. Videomuzun sonuna gəldik.